Ağ evdə mətbuat konferansı keçirən ABŞ prezidenti Donald Trump mühafizəçilər tərəfindən heç bir izah verilmədən aparılıb. Yerli kütləvi informasiya vasitələrinə istinadən bildirilir ki, hadisə canlı yayın vaxtı baş verib. Trump'ın diqqətini mətbuat konferansının əvvəlində təhlükəsizlik işçisi çəkib. Daha sonra o, prezidentin qulağına nəyisə dedikdən sonra ABŞ'ın dövlət başçısı mühafizəçilərlə birlikdə konferansın keçirildiyi ərazini tərk edib. Daha sonra jurnalistlərin qarşısına çıxan Trump bunları deyib, Ağ evin yaxınlığında atışma baş verib. Məxfi xidmətə təşəkkür edirəm. Bir nəfər yaralanıb və o xəstəxanaya aparılıb. Vəziyyəti barədə məlumatsızam. ABŞ'ın gizli xidməti isə Ağ ev yaxınlığında baş verən atışmanın təfərrüatını açıqlayıb. Xidmətin Twitter hesabında yerləşdirilən açıqlamada deyilir ki, binaya hücum edən 51 yaşlı kişi olub. Həmin şəxs axşam saat 6-da gizli xidmətin əməkdaşına yaxınlaşıb. O, silahlı olduğunu deyib və silahını çıxarmağa macal tapmamış asayiş keşikçisi cəld tərpənib və naməlum şəxsi yaralayıb. Daha sonra şübhəli şəxsə tibbi yardım göstərilib və o xəstəxanaya aparılıb. ABŞ gizli xidmətinin öz əməkdaşının hərəkətlərlə bağlı daxili araşdırma aparacağı bildirilir.